Bakıda yaşlı qadın antibiotikdən şok keçirərək həyatını itirib, hadisə Xətai rayonu Məhəmməd Haydi küçəsində baş verib. 1953-cü il təvəllüdlü Sədaqət Zeynalabdin qızı Bayramova xəstələndiyi üçün övladı ona iynə vurub, lakin qadının vəziyyəti qəfildən pisləşib. Hadisə ilə bağlı dərhal təcili tibbi yardım çağırılsa da, yaşlı qadını xilas etmək mümkün olmayıb, o xəstəxanaya aparılarkən yolda vəfat edib. Həkimlər ilkin olaraq onun antibiotika qarşı kəskin allergik reaksiya, yəni anafilaktik şok keçirdiyini bildiriblər. Hazırda hadisə ilə bağlı araşdırma aparılır və qadının dəqiq ölüm səbəbinin müəyyən edilməsi üçün tibbi ekspertiza təyin edilib. Qeyd edək ki, bu cür hallarda dərman preparatlarına qarşı fərdi allergik reaksiyalar çox ciddi nəticələrə səbəb ola bilər və hər hansı dərman vasitəsini tətbiq etməzdən əvvəl həkim məsləhəti almaq vacibdir.